Müğənni Elçin Hüseynov'dan yeni açıklama. Elbette ki, show biznesin babasıyam. Elçin özünü show biznesin babası hesab etdi. Show biznesin babasıyam. Karakterime uygun o adı deyirlər mənə. Ümumiyyətlə o obrazdan mənim hoşum gəlir. Yani o da baba yani yine deyirəm ağır təbiyyətdir. Yani aksaqqal yana belə bir insan. Herkese qismət olsun ki o anı yaşasın. O baba titulunu şov aləminin bütün titullarından üstün tutdu. Ümumiyyətlə babadan o aynası yoxdur. Bu axırıncı nöqtədir ki baba. Ondan aynası yoxdur. Yaxşı, bəs görəsən, baba Elçinin baba kimi şov biznesdə sözü keçirmi? Bəli, belə götürəndə əlbəttə ki, insanların hörmətini qazanmaq, yəni ən vacibi odur ki, insanlar sevib hörmət eləsinlər sənə. Və o hörmətin qarşılığında da sən özün o hörmətə də uyğun özüvü aparmalısın. Elçin uzun illər bundan əvvəl babam adlı mahnı belə üzə çıxarıb, amma ağlından belə keçirməyib ki, nə vaxtsa şov biznesdə babalıq iddiasına düşəcək. 2003-cü ildə də bir mahnı ifa eləmişdim, baba mahnısı. Ağla mənim babam, dərd etmən açar babam, qara gün keçər babam. Müğənninin Türk şov biznesindeki babalarla da dostluğu pis deyil. Çingiz Kurtoğlu'nu tanıyıram. Müslüm baba idi, Allah rahmet eylesin. Orhan baba var, bəli. Hətta babalıq nişanəsi olaraq əlində bu üzüyü də illərdir daşıyır. Üzük elə bir şeydi ki, bu artıq bunu bir vaxt parmağa taxandan sonra artıq buna öyrənişirsən. Və mən bunu 5 dəqiqə bax indi çıxardım qoyum bir tərəfə özümü narahat hiss eləyəcəm. Elçinin şov biznesdəki bəzi kişi həmkarlarına da iradı var. Məsələn bu qaşı dəyişib başqa cürə eləmək, bu yəni bununla da oxumaq olar da, bu qaşı belə olandı. Yaxşı mahnılar oxumaq olar. Yəni bunu naziləşdirib oxuyanda səsinə zilləşir, nə də ki ürəyin o xırdalığı artır. O ki qaldı müğənninin yaradıcı işlərinə. Yalanın adı artıq bizim efirlərimizdə yayımlanır. İndi 4-cü mahnını da söz veriblər mənə. İnşallah bu yaxınlarda ifa eləməliyik. Yaşadığın həyat, aldığın nəfəs.